Fransanın Xarici İşlər Naziri Ketrin Kolonna'nın erməniçiliyi yenə tutub. Belə ki, o səfirlərin illik toplantısında Laçın yolu ilə bağlı Azərbaycanın siyasətini necə deyərlər mənəviyyə sıxlıq almalıdır. Erməniləri Dağlıq Qarabağdan kütləvi köç etdirmək məqsədi güdən boğma strategiyası qanunsuzluq, hətta mənəviyyatsızlıqdır deyən Kolonna bütün hədləri aşıb. Bunu Başlıq Xəbər Media Qrupunun rəhbəri politolog Aydın Quliyev öz Facebook səhifəsində yazıb. Ketrin Kolonna'nın dediklərini şərh edən Aydın Quliyev daha sonra yazır. Əvvəla mənəviyyatsızlıq Macron və Kolonna kimi şəxslərə məxsusdur. Buna görə ki, sözdə beynəlxalq hüquq norma və prinsiplərindən danışdıqları halda Azərbaycanın qanuni mənafiələrini həyasızcasına görməzlikdən gəlirlər. İkincisi, mənəviyyatsızlıq Fransa kimi dövlətin siyasətinə xasdır. Ona görə ki, 3 milyon Əlcəzairlini qətliam etdiyi halda 40 milyonluq haqqdan üz istəmək cəsarətinə sahib bircə cəsur prezident tapıb ortaya çıxara bilmir. Üçüncü, mənəviyyatsızlıq odur ki, başqasının əzəli torpağını zorla qoparmaq istəyən və buna görə də layiqli şəkildə məğlub edilmiş bir ölkəyə hələ də təcavüzkar deməyəsən. Əksinə onunla güya əzilən oğlan xalq kimi davranasan.